Hərbi qulluqçu sayına görə dünyada 13-cü sırada olan İran İslam Respublikasının silahlı qüvvələri, SEPA adlanan İslam İnqilab Keşikçiləri Korpusu, Quru Qoşunları, Dəniz Donanması, Hərbi Hava Qüvvələri və Hüquq Mühafizə Qüvvələrindən ibarətdir. Silahlı qüvvələrin tərkibinə təxminən 610 min aktiv personal daxildir. Bundan əlavə, ehtiyatda 400 min nəfərlik personal mövcuddur. SEPA'nın tərkibində BƏSİZ adlanan paramilitarist könüllü milis təşkilatı mövcuddur. Bu qurumun 11 milyon üzvün olduğu ehtimal edilir. İranda hökumət əleyhinə aksiyalara, eləcə də xaricdəki əməliyyatlara məhz bu könüllülərdən cəlb olunur. BƏSİZ'in ümumi sayı 11 milyon hesab olunsa da, aktiv hərbi hazırlığı olan və fövqəladə hallarda bir ay içərisində təşkilatlana bilən 3 milyonluq xüsusi üzvləri var. Bu qurum 1979-cu ildə Ayatullah Xameyni tərəfindən yaradılmışdır. Yaxın şərqdə hərbi güc reytinginə görə 3-cü yerdə olan İran ordusu baş qərargahın komandanlığı altında fəaliyyət göstərir. SEPA'nın 3-cü böyük hərbi gücü xaricdə əməliyyatlar üçün ixtisaslaşmış xüsusi təyinatlı Quds ordusudur. Təxminən 150 min nəfərlik heyəti olan Quds ordusunun 5 min nəfərlik xüsusi təyinatlı briqadası var. Ümumilikdə İran ordusunun arsenalını tanklar, öz yeriyən artilleriya və top sistemləri, reaktiv yaylım atəş sistemləri, nəqliyyat, döyüş və təlim təyyarələri, helikopterlər, pilotsuz uçan aparatlar, hava hücumundan müdafiə sistemləri və döyüş gəmiləri təşkil edir. Sayı barədə dəqiq məlumat verə bilməsəm də, gəlin hərbi texnikaları ilə biraz yaxından tanış olaq. İranın hərbi dəniz arsenalı çeşidlidir. Xəzər dənizinə böyük çıxışın olmasını nəzərə alanda bu təbiidir. Çünki oradan gələn təhlükələrə cavab verə bilmək üçün də geniş çeşiddə gəmilərinizin olması mütləqdir. Hərbi dəniz qüvvələrinin tərkibinə 30 minlik hərbi qulluqçu daxildir. Bununla yanaşı donanmada freqatlar, destroyerlər, korvetlər, sürətli hücum gəmiləri, sualtı qayıqlar, sahil mühafizə botları, mina təmizləmə gəmiləri və amfibiya gəmiləri mövcuddur. Bu gəmilərə həm yerli istehsal gəmiləri həm də Hollandiya, Fransa, Rusiya, Pakistan, Yaponiya və İngiltərə istehsalı gəmilər də daxildir. Bu gəmilərdən əsasən Şəhid Rudeki gəmisini qeyd etmək olar ki, bu çox məqsədli və uzun mənzilli döyüş gəmisi təyyarə, helikopter, pilotsuz uçan aparatlar, raket sistemləri, müdafiə və radar sistemləri daşıma və işə salma qabiliyyətinə sahibdir. Uzunluğu 150 metr, eni 22 metr olan gəmidə üçölçülü radar, yerüstü hədəfləri və hava hədəflərini vurmaq üçün raket sistemləri və qabaqcıl rabitə sistemləri mövcuddur. Bir digər gəmi isə Yaponiya istehsalı Makran gəmisidir ki, bu gəmi 120 min tonaj çəkiyə 228 metr uzunluğa sahibdir və gəminin eni 48 metrdir. İranın hərbi hava qüvvələrinə gəlincə isə ölkənin döyüş təyyarələri nisbətən köhnədir. Doğrudur, yerli istehsal ilə bu çatışmazlığı aradan qaldırmağa çalışılır, amma ümumilikdə arsenalın tərkibində müasir təyyarələr demək olar ki, yox səviyyəsindədir. Hələ şah dövründə hərbi hava qüvvələrində son dərəcə hərtərəfli modernləşmə fəaliyyəti həyata keçirilmişdir. 1979-cu ildə inqilab zamanı İran hərbi hava qüvvələrinin tərkibində 79 ədəd F-14 Tomcat, 190 ədəd F-4 Phantom, 170 ədəd F-5 bombardmançı qırıcıları var idi və inventarın yenilənməsi üçün 300 ədəd F-16 qırıcısı, 7 ədəd Boeing Y-3 Sentry havadan erkən xəbərdarlıq təyyarəsi, 10 ədəd S-5 Galaxy strateji nəqliyyat təyyarəsi sifariş verilmişdi, amma inqilabdan sonra Amerika və Qərb ilə əlaqələrin pisləşməsi səbəbiylə bütün alış-satışlar, bütün sifarişlər ləğv edilmişdi. Nəticədə İran hərbi hava qüvvələri zəifləmişdi. Şah dövründə verilən sifarişlər həyata keçirilə bilmədi. İran hərbi hava qüvvələrinin hal-hazırki vəziyyəti ilə bağlı dəqiq məlumatları əldə etmək mümkün olmasa da, müxtəlif mənbələrdən və beynəlxalq aviasiya jurnallarından əldə edilən məlumatlara görə ölkənin inventarında MiG-29, Su-22, Su-24, Su-25, Chengdu J-7, F-4 Phantom, F-5, F-14, Miraj F-1 qırıcılarının olduğu bildirilir. Qeyd etdiyim kimi yerli istehsal qırıcılar da var ki, bunlar Sage, Kövsər, Azər Araqş, Şafak, Kahir qırıcılardır. Amma hər nə qədər yerli istehsal olsa da, Sage, Kövsər və Azər Araqş qırıcıları Amerikan F-5-lərinin dərin modernizasiyası olan modellərdir. Qərbin mütəxəssisləri 4-cü nəsil Kövsər qırıcısının döyüş qabiliyyətinin zəif olduğunu, lakin İran aviasiya sənayesi üçün təcrübə nöqteyi nəzərindən ciddi bir irəliləyiş olduğunu bildirirlər. İran Dövlət Kanalının verdiyi məlumata görə təyyarə, inkişaf etdirilmiş rəqəmsal məlumat şəbəkəsi və yanğını nəzarət sistemi, pilotun başının üzərində yerləşən məlumat ekranı, yəni head-up display, balistik kompüterlər və ağıllı mobil xəritə seçmə sistemləri ilə təchiz edilmişdir. İranın kabus təyyarə adlandırdığı Kahir qırıcısı haqqında isə
geniş məlumat yoxdur. Qırıcı 2013-cü ildə ictimaiyyətə təqdim edilsə də, daha sonra təyyarənin başına nə gəldi bilinmir. Amma əldə olunan məlumatlara görə qırıcı radara daha az görünmə qabiliyyətinə malikdir və aşağı yüksəkliklərdə əməliyyatlar həyata keçirə bilir. Tək oturacaqlı və tək mühərrikli Kahir qırıcısı 2 ədəd 910 kq-lıq bomba və ya bir neçə ədəd hava-hava tipli PL-12 raketləri daşıya bilir. İran rəsmiləri %100 yerli istehsal olaraq qeyd etdikləri təyyarənin dünyanın ən qabaqcıl döyüş təyyarələri kateqoriyasına aid edirdi. Bilmirəm sizə də elə gəldi yoxsa yox, qırıcıya baxanda biraz F-22-ni, biraz da F-35-i xatırladır. Bundan əlavə təyyarəni analiz edənlər onun bir sıra çatışmazlığını qeyd edirlər. Belə ki, qeyd olunana görə kokpit pilotlar üçün kiçikdir, havalandırma sistemlərinin yerləşmə mövqeyi səhvdir və mövcud qanat dizaynı təyyarənin havaya qalxmasını çətinləşdirir. Helikopterlərə gəldikdə isə İran ordusunun helikopter arsenalını Bell 206, Bell OH, Boeing CH-47 Chinook, Mi-17 və yerli istehsal olan Shahed 278, Shahed 285 Tufan helikopterləri təşkil edir. Bu yerli istehsal helikopterləri Amerikan Bell 206 və Bell OH helikopterləri baza alınaraq yaradılmışdır. İranın sahib olduğu pilotsuz uçuş aparatlarından danışmaq istəsək, əvvəlcə onu bildirim ki, İran PUA'larının tarixi İran-İraq müharibəsinə qədər gedib çıxır. O zamanlar qərb istehsalı silah sistemləri ilə təchiz edilmiş İran ordusu müharibə zamanı sıx embargo altında olanda Şah hökuməti alternativ və daha radikal silahlara yönəlməyə başladı. Şah dövründə Amerikadan satın alınan pilotsuz təyyarələri partlayıcı maddələrlə yükləyib İraqa göndərirdilər. Müharibədən sonra İran bu aldıqları dron texnologiyasına yararlanaraq yerli PUA sistemləri üzərində təcrübələrə başladı. Ölkədə dron istehsalını HESA və GOTS adlı iki zavod həyata keçirir. İran hakimiyyəti pilotsuz uçuş aparatları haqqında məlumat paylaşmağa o qədər də həvəsli deyil, yalnızca özü üçün faydalı olanları ictimaiyyətlə bölüşür. Lakin şübhəsiz ki, ölkənin ən mühüm üstünlüklərindən biri pilotsuz uçuş aparatlarının yaradılması sahəsindəki geniş təcrübələrinin olmasıdır. Say çoxluğu səbəbiylə adlarını çəkməyəcəm, amma ekranı siyahı formasında yerləşdirəcəm ki, məlumatınız olsun. Gəlin bunlardan İranın son nailiyyəti olan Əbabil 5 PUA-sını nəzərdən keçirək. 18 aprel 2022-ci ildə İranda keçirilən hərbi parad zamanı Əbabil 5 adlı yeni pilotsuz uçuş aparatı təqdim olundu. Əbabil 5 yanacaq kimi Porsche mühərriyi və pərvanələrdən istifadə edir. Maksimum uçuş hündürlüyü təxminən 25 min fut olan dronun hərəkət sürəti saatda 150-200 km arası təşkil edir. Paradda daşıyıcılara quraşdırılmış 3 Əbabil 5 PUA-sı nümayiş etdirildi. PUA-lardan birinin qanadlarının altında 2 almaz raketi, digərində isə hər qanadın altında Kaim sinifinə aid 3-cü dərəcəli idarə olunan bombalar görüldü. Bəzi ekspertlərin fikrincə, mühacir 6 PUA-sının daha kiçik bir versiyası olan Əbabil 5, Kaim seriyası 6 ağıllı bomba daşıya bilir. Əbabil 5 PUA-sı 480 km-dən çox uçuş məsafəsinə malikdir və Kaim bombası ilə yanaşı təxminən 8 km mənzilli 4 ədəd havadan buraxılan almaz 2 raketləri ilə təchiz edilmişdir. Əbabil 5 PUA-sının gövdə formasına nəzər yetirdikdə görürük ki, gövdənin arxa hissəsi və xüsusilə quyruğu Əbabil 3 və Atlas təkmilləşdirilmiş versiyalarının ilk modellərində də istifadə edilən məşhur H formalı dizayna malikdir. Bununla belə onun ön hissəsi mühacir 6 PUA-sı ilə müqayisədə daha təkmil dizayna malikdir. Bundan əlavə bu PUA-nın görüntüləri qanadların da genişləndiyini və bu da daşınan sursatların həcminin də artdığını göstərir. Bu PUA-nın texniki xüsusiyyətləri hələ tam formada rəsmi olaraq açıqlanmayıb, amma çox güman ki, Əbabil 5 115 at gücündə olan Rotax 914 mühərriyindən istifadə edir və mühacir 6 ilə oxşar xüsusiyyətlərə sahib ola bilər. Dizayn və ölçülərinə görə məşhur mühacir 6 PUA-sına çox bənzəyən Əbabil 5 döyüş PUA-sı həm də hər qanadın altında 8 km mənzilli atəş aç unut tipli Almaz 4 adlı hava-yer tipli raketləri ilə də təchiz edilmişdir. Quru qoşunlarının arsenalına gəlincə isə İranın sahib olduğu tanklar SSRİ, İngiltərə, biraz da yerli istehsal tanklarıdır. Bunlar Tiftein, T-55, Zafir, T-72S modelləri, M-60A1, Zülfüqar 1, 2, 3 modelləri, Mübariz və Karar tanklarıdır. Zülfüqar və Mübariz tanklarını M-48, M-60 və T-72 tanklarının qarışığı olaraq qiymətləndirmək olar. Karar tankları da T-72 platforması əsasında yaradılsa da, özündə həm Abrams və M-60 tanklarının, həm də M-48 və Tiftein tanklarının bəzi özəlliklərini daşıyır. Bundan əlavə tankın qülləsi T-90-ın qülləsinə bənzər formada dizayn edilmişdir. Ölkənin hava hücumundan müdafiə sistemlərinə gəlincə, bu müdafiə sistemlərinə ASA, BUK, Strela, TOR, S-300, S-75, MIM-23, Rapier, HQ-7, HQ-2G sistemləri, eləcə də yerli istehsal olan HERS, MIRSAT, MAJIT, SAYAD, Chalamet,
Rad, Şahin, Hordat 3, Hordat 15, Tabas, Baver 373, Talaş, Yazahra kimi sistemlər daxildir. Bu sistemlər qısa, orta və uzun mənzilli qorumanı təmin edir. Keçdiyimiz mart ayı 2022-ci il tarixində Qətərdə keçirilən Beynəlxalq Dəniz Müdafiəsi sərgisində İran daha bir müdafiə sistemini təqdim etdi. AD-200 olaraq adlandırılan bu sistem uzun mənzilli və yüksək hündürlükdəki hava hədəflərini vurmaq üçün nəzərdə tutulmuş müdafiə sistemidir. Hər cür hava şəraitində istifadə edilə bilən müdafiə sistemi 12 raketlə eyni vaxtda 6 hədəfi vura bilir. Təyyarələr, helikopterlər, pilotsuz uçan aparatlar və qanadlı raketlər kimi müxtəlif hava hədəflərini vurmaq üçün hazırlanan sistem 6 ədəd daşıyıcıda 4 ədəd atışa hazır raket daşıya bilir. Bundan əlavə sistemdə AD-200 SR döyüş idarə etmə bloku və AD-200 TR hədəf izləmə radarı mövcuddur. Sistemdən atılan raket 5 ilə 200 km məsafədə 200 km ilə 27 km qədər yüksəklikdəki hava hədəflərini məhv edə bilir. Diametri 515 mm olan raketin ümumi çəkisi 2050 kg, döyüş başlığı isə 180 kg-dır. Raket yarı aktiv və aktiv radar təyinatlı məlumat bağlantısı vasitəsilə yenilənən ətalət idarə etmə sisteminə malikdir. Radarlar eyni zamanda 6 hədəfi izləyə bilir. İran qurudan havaya raketləri ilə yanaşı, qurudan quruya raketləri ilə də məşhurdur desək yanılmarıq. 1980-ci illərdən etibarən raket təyiqatlarına başlayan İran, yaxın şərqdəki ən çeşidli raket inventarına sahibdir və müxtəlif növ qısa mənzilli və orta mənzilli balistik raketlərə əlavə olaraq 2500 km mənzilli qanadlı raketlərdən və peyşləri aşağı orbitdə yerləşdirməyə qadir olan raketlərə sahibdir. Hər nə qədər bu raketlər praktikada geniş formada istifadə edilməsə də, onların sahib olduğu parametrlər qorxulu nəticələrə işarə verir. Bu raketlərə Şahab 1-2-3 modelləri, Qiyam, Qədir 1, Simurq, Zülfüqar, Hürrəmşəhr, İmad, Səccil, Fatih, Sumar, Tondar 69 və Rad sistemləri daxildir. Bunlardan orta mənzilli olanları, yəni 3000 km məsafəyə dək uça bilənləri İmad, Hürrəmşəhr, Səccil, Sumar, Qədir 1 raketləridir. Şahab 1, Şahab 2 raketləri SCAD raketlərinin modifikasiya edilmiş variantıdır. Şahab 3 variantı isə Çinin DF-21 və Şimali Koreyanın Nodong 1 raketlərinin bənzətməsidir. Dərinə gedəndə Nodong 1 raketi də SCAD raketlərinin modifiyə edilmiş variantıdır. Keçdiyimiz fevral ayında İran mənzili 1450 km çatan yeni Xeybər Buran adlı balistik raketini istimaiyyətə təqdim etdi. İran yaxın şərqdə ən böyük balistik raket proqramlarından birinə sahibdir. Deyə bilərsiniz ki, bəlkə də 2000 km-lik mənzil azdır, amma onu da qeyd edim ki, İranın ətrafındakı Amerikan və İsrail bazaları bu 2000 km-lik diapazon daxilində yerləşir. İranın da məqsədi bu bazaların təhdidindən qorunmaqdır. Soyuq müharibə dövründə ABŞ-ın yaxın şərqdəki ən mühüm müttəfiqlərindən biri olan İranın raket proqramı 1979-cu ildə İran İslam İnqilabından əvvəl başlamışdır. Amerika və İran arasındakı əlaqələr o qədər inkişaf etdi ki, 1957-ci ildə iki ölkə arasında Sülh naminə Atom proqramı adı altında nüvə əməkdaşlıq müqaviləsi imzalandı. Razılaşmadan sonra Amerika enerji sahəsində istifadə üçün İrana zənginləşdirilmiş uran verməyə başladı. 1967-ci ildə İran ilk nüvə reaktorunun başlığını Amerikadan aldı. Ancaq iki ölkə arasında nüvə məsələsində səmimi münasibət İranın balistik raket tələbində özünü göstərmədi. İran şahı Məhəmməd Rıza Pəhləvi 1977-ci ildə Vaşinqton administrasiyasından qısa mənzilli Lance balistik raketini almaq istədi. Amerika bu tələbə mənfi cavab verdi, lakin Şah Rıza balistik raket arzusundan əl çəkmədi və bunun üçün İsrailin qapısını döydü. İsrail bu müraciətə müsbət cavab verdi və İranla birlikdə Gül layihəsi adlı proqrama başladı. İran layihənin maliyyə tərəfini təmin edərkən İsrail texnologiya dəstəyi verirdi. İki ölkənin komandaları İranın daxili bölgələrində apardıqları araşdırmalarda ilk olaraq 480 km mənzilli və 780 kg döyüş başlığına sahib balistik raketlər üzərində işləyirdilər. Lakin 1979-cu ildə İran İslam İnqilabının baş verməsi ilə bütün araşdırmalar yarımçıq qaldı. İsraillə işlərin aparıldığı bu dövr İran raket proqramının birinci mərhələsi kimi tanınır. İranın raket proqramında ikinci və ən mühüm mərhələ 1980-ci ildən başlayan və 1988-ci ilə qədər davam edən İran-İraq müharibəsi dövrü oldu. Məhəmməd Rıza Pəhləvi Amerikadan inventarında olan F-4 və F-5-lərdən əlavə dövrün müasir döyüş təyyarələrindən olan 80 ədəd F-14 Tomcat sifariş etmişdi. Nəticədə ən böyük hərbi hava qüvvələrinə sahib olmuşdu. Lakin 1979-cu il İslam İnqilabının baş verməsi ilə Qərblə bütün əlaqələr kəsildi və İran hərbi hava qüvvələri ehtiyat hissələrinin olmaması səbəbindən dərin hücum etmə qabiliyyətini, düşmən cəhbəsinin daxili nöqtələrindəki hədəfləri vurma qabiliyyətini itirdi. İran-İraq müharibəsi zamanı
təyyarələrin ehtiyat hissələrinin olmaması o qədər hiss edildi ki, F-14 Tomcat donanmasında olan təyyarələrin yarısı ehtiyat hissələri olaraq istifadə edildi. İraqla olan müharibənin İranın raket proqramında mühüm yer tutmasının digər səbəbi, İraqın uzaq mənzilli balistik raketlərinin paytaxt Tehranı belə vura bilməsi və İranın bu hücumlara cavab verə bilməməsi idi. Bu iki səbəbə görə Tehran rəhbərliyi əvvəlcə təcili olaraq SCAD raketlərini almağa qərar verdi və 1985-ci ildə İran parlamentinin sədri Haşimi Rəfsəncanının başçılıq etdiyi nümayəndə heyəti balistik raketlər almaq üçün Liviya, Şimali Koreya, Suriya və Çinə getdi. Liviya İranın tələbini qəbul edərək 300 kilometrlik mənzilli və 700-1000 kilogram arasında döyüş başlığı daşıya bilən maye yanacaqlı SCAD SP balistik raketlərinin bir hissəsini tədarük etdi. İranın SCAD raketlərinə malik olması iki ölkənin böyük şəhərlərinə qarşılıqlı olaraq balistik hücumlara səbəb oldu. Bu dövrdə müharibə mühiti səbəbindən İranın balistik raket ehtiyatı sürətlə tükənməyə başladı və İran hökuməti Şimali Koreya ilə danışıqlara başladı. Bu layihə çərçivəsində Tehran rəhbərliyi Şimali Koreyanın uzun mənzilli raket proqramını maliyyələşdirməyi müqabilində 100 ədəd SCAD B raketi almağı təklif etdi. Şimali Koreya bu təklifi qəbul etdi və 1987-ci ilin iyulunda SCAD B raketlərinin ilk partiyası İrana göndərildi. Amerikan Müdafiə Nazirliyinin hesabatına görə İran 1985-1988-ci illər arasında İraq ərazisinə 100-ə yaxın SCAD raketi atmışdır. Gəldik çatdıq videonun sonuna. Düzdür, İranın sahib olduğu top və artilleriya sistemlərindən, zirehli döyüş maşınlarından və ya hərbi personalların istifadə etdiyi silahlardan danışmadım ama ümid edirəm ki, mühüm olan şeylərdən bəhs edə bildim. Yenə də nəsə qaranlıq qaldısa, rəy bölməsi müzakirələr üçün açıqdır. Sizə də videonu bəyənib, paylaşıb, kanala abunə olmaq qalır. Çünki 3000 abunəyə də çatmağa az qalır. Dəstəyinizi gözləyirəm. Gələn videolarda görüşənə dək, hələlik.